bir diyalog almıştı ki evin içinde birbirimizi kırak. Hele de Yasin'in ölümünde beni günahkar bilirsen. Güclə danışdırırsan, mən izin. Mən dilə danışmağı istəyirəm. Bir görüm yenə quyruğun qapı arasında qalıb. Yaman eşmişəm ay Ceyran, yaman. Bu sudasınız. Qoyurlar ki, sakitləşin. Problem problem də alacaq. İfrita, İfrita ilan. Necə üzümə durur, gördün? La, bunun boyuna bax, üstümə şəratmağına bax, rədd ol burdan. Niyə girdin həyatıma?